Verilişin baş sponsoru Perga çayları. Xüsusi sponsor A Special Day. Sponsor Altun Saray. Özel. Ömrüm günüm geçmez dumansız sensiz. Kime deyim, kime derdimi? Deniz lepelersiz, mendeki sensiz. Sarılıp denize deyim derdimi. Gel sensiz kalabilmirem, tek kalabilmirem. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılarımız, əyləncəli, coşqulu, hit mahnılarla əyləncə dolu özəl efirdədir dostlar. Axşamınız xeyir olsun. Hamınızı ürəkdən salamlayıram. Çox maraqlı bir verilişimiz olacaq. Çünki hər biri ayrı-ayrılıqda mənim müxtəlif illərdə tanıdığım, amma bugünə kimi də münasibətimizin qorunub saxlanıldığı, dostluq etdiyim insanlardır və hər biri öz sahəsində çox istedadlı və çox peşəkar dostlarımdır mənim. İcazənizlə onların təqdimata ehtiyacı olmasa da, amma söyləyim, mən onun həmişə demişəm ki, bəstələrini, mahnılarını həqiqətən də çox sevirəm və bunu demişəm ki, mən həm də onun pərəstişkarıyam. Bax, bunu söyləyirəm səmimi qəlbdən, çünki insan doğrudan da çox istedadlıdır. Çox sağ ol, minnətdaram. Elçin Cəfərov, xoş gəlmisən. Çox sağ olun, xoş gördük, xoş günümüzə gələk. Necə bizim dostlarımızla dəvət elədiyin üçün təşəkkür edirəm. Mən təşəkkür edirəm, xoş gəldin. Biz elə özümüz də çoxdan dostuyuq. Minnətdaram. Və odur ki, əyləncəli olacaq, çünki burada hamısı pozitiv adamlardır. Və qalmaqallı olacaq, bunu da söyləmiş olum. Bunu da söyləmiş olum. Mənim yenə çox əziz bir qonağım var, həmkarım. Eyni zamanda son illərdə aparıcılıqla yanaşı öz müxtəlif canlı proqramlarda göstərdiyi canlı performansı ilə peşəkar bir musiqiçi olaraq, elə deyilmi Elçin? Yəni, doğrudan hamı şokdadır sənin səs imkanlarından. Yəni, bu qədər özünü tanıtmamışdın. Mehin Hümbətova! Çox sağ ol, Kazım, çox sağ ol. Mən çox şadam, elə öz komandamızla birgə, özəl media əməkdaşları ilə birgə bugün hamımız toplaşmışıq. Təşəkkür edirəm dəvətə görə. Məsələ, dostlarımızla, demək olar ki, tez-tez birgə olduğumuz insanlarla birgə çağırdığına görə təşəkkür edirəm. Əminəm ki, bugün çox maraqlı veriliş olacaq. Mən də əminəm, çox maraqlı olacaq. Bir mahnısı ilə
musiqi dünyasını çalxalamağı bacaran heç inanmazdım əslində. Elvin Erxan. Hansı bir hansı manın idi? Hansı manın idi? Amma... Zəhmət olmasa Elçin. Olar mı? Hoş gördüyüm mən də sizləri. Nuran, çox təşəkkürlər. Çox sağ olun. Oradan da öz adımdan çox sağ olun. Çox təşəkkürlər. Nuran. Sən də çox sadə bir insandır. O qədər sadədir, o qədər tərbiyəlidir. Amma sənə deyim ki, elə gəl qalmaqalın təməlini qoyaq. Yəni show business belə sadəliyi, belə necə deyim, utanmaq falan bunları sevmir. Yəni biz yeni cığır yaradırıq. Kazım müəllim. Yox, sən səhnəyə gələndə salamlaşmadan qoy bir müdaxilə edeyim. Show business sevmir, amma xalq sevir. Xalq sadəliyi sevir. Olsun, nə deyim? Amma mənə elə gəlir ki, yəni mən də hər kəsə salamlayıram. Buyur əzizim, buyurun. Hər kəs salamlayıram. Doğrudan da bu gün dostlarım belə olsa, bu cür sənətkarların, sənətçilərin yanında olmaq mənə şərəfdir. Ki, hamısı arxiv və tarixdir. Eynən. Çox xoşbəxtəm. Salamlayıram. Salam bir aparıcı kimi keçdim artıq. Sənin bugünkü imicindən ayrı söhbət edəcəyik. O var, bugünkü yəni, imicindən ayrı söhbət edəcəyik. Bilmirəm, yadından mı çıxıb onu düzəltmək, ya bu bir imic tamamlanmasıdır. Buraya özəl media elədi ki, gələndə insan özün rahat hiss edir. Mən də biraz rahat gəlməyə çalışdım. Rahatlıq anlayışımda bu oldu. Bir qədər rahat ola bildim. Və əlbəttə ki, iti qələmi ilə, zaman-zaman qalmaqalları ilə və hekayə bölümü onun hər gün alev-alev. Yəni, doğrudan da çox istedadlı jurnalist Elvin Elxan bizimlədir. Hoş gəldin, Elvin. Çox sağ ol, Kazım. Hamınızı salamlayıram. Özəl media kollektivini salamlayıram. Hər zaman bizə, sənəti sevən sənətkarlara hər zaman dəstək olursunuz, yanında olursunuz və bunu hiss elətdirirsiniz, səmiyyətinizi hiss elətdirirsiniz. Çox sağ olun dəvət üçün, məncə bu gün maraqlı bir proqram olacaq. Məncə də, gəlin əyləşək, orada sizin üçün qəşəng bir süfrə açmışıq. Yeyək, içək, əylənək, söhbət edək, musiqi dinləyək və gözəl bir axşam şousu təqdim edək. Özəldə, hörmətli tamaşaçılarımız, axşamınız xeyir olsun. Bəli, özəl başladı. Hörmətli tamaşaçılarımız, yeni mövsümdən biz proqramımızda dəyişiklik etməyə qərar gəldik. Dostları bir araya yığmaq istədik proqramımızda və bugün biz show biznesin yaxın və örnək olan dostları ilə bərabərik. Bir daha xoş gəldiniz mənim əziz dostlarım. Əvvəla söyləyim ki, yeni mövsüm başlayıb mı sizin üçün, yoxsa hələ yaydayıq? Elçin, başladı mı yeni mövsüm sənin üçün? Başlayıb, əslində biz, mən onu deyim ki, yayda da doğru düzgün istirahat eləmədim. Biz işlədik, çalışdıq, əziyyət çəkdik və bu gün də bəhrəsini görürük, belə deyim. Uğurlu olsun. Bu bizə yaraşmaz, çox qəşəng mahnıdır. Çox sağ ol. Keyfiyyətlidir, həmişə. Əslində zamanımı biraz alır mahnı çıxarmaq. Baxma, o illərin təcrübəsi var deyənə anidən qərar vermək olmur. Yəni mahnını qulaq asırsan, aranjmanına takılırsan, orada ritmdə bu çatışmır, nə bilim, səs tembrim o deyil. Müəyyən şeylər var da, indi onu tamaşaçılar bilmirlər. Ona görə zamanımızı alır, amma keyfiyyətli musiqi üçün həmişə qoy zamanımız da geçsin, canımız da geçsin. Özə mən bunu tamaşaçılara söyləyim ki, mən Elçin Cəfərovun studiya işində, yəni mahnı zamanı işləməyini görmüşəm. Çox məsuliyyətlidir və çox kafizidir, mükəmməl iş çıxartmaq istəyir ortaya. Ona görə də bəlkə zaman alır bir mahnı, bəlkə 2 ayını alır, 3 ayını alır. Amma keyfiyyət həmişə kimin öndə olur. Ən yaxşı nümunəsi mənəm. Mikrofon zəhmət olmasa. Ən yaxşı nümunəsi mənəm. Elçin müəllim mənim bilirsiniz ki, oxutdurur. Oxuma poçu, bəli, oxuma poçu, bəli. Bütün studiya məsələmdə mənə dəstək olur, kömək olur. Doğrudan da birazdan mən sizə danışacağım o çətinlikləri. Bəli, bəli. Keyfiyyət hiss olunur doğrudan da. Mehin, sənin üçün yay bitdi mi? Yeni mövsüm başladı mı? Mənim üçün yay bitib, artıq yeni mövsüm başlayıb. Sabah yeni klip və yeni mahnı təqdim edəcəyik. Onu özəldə yeni mahnı olacaq Mehindən, bunu da söyləmiş olaq. Bəli, bəli. Ekskluziv olaraq mənim doğma komandamla özəl mediada bugün təqdim edəcəyik özəldə. Mahnımız Get adlanır. Bəli, klipi sabah təqdim edirik inşallah. Artıq yeni mövsüm başladı, yeni işlər təqdim etməyə başladıq. Qarşıda möhtəşəm layihələrimiz var inşallah. Rəsmi hamısını təqdim edəcəyik. İnşallah. Yəni artıq işlər başladı. Odur ki, sona qədər izləyin. Mehindən yepyeni bir mahnı ekskluziv bizdə. Elvin, show biznesdə sezon yeni mövsümdə ilk səsküy, ilk xəbər varmı? Yəni show biznesdə yeni mövsüm başlayıbmı?
Show biznesdə mövsüm anlayışı yoxdur. Yoxdur mövsüm anlayışı. Mövsümə getdim, mövsüm. Çünki show biznes insanları gündəm və xəbərlə yaşamağa öyrəşib. Nuran, sənə də xoş gəldin. Bir daha salamlayırıq səni. Xoş gəldin. Sağ olun, təşəkkürlər. Çox istedadlı, çox istedadlı. Çox sağ olun, çox sağ olun. Yəni, doğrudan da sən öz son mahnınla musiqi aləmində doğrudan da sevildin. Hətta eşitdim, yəni artıq pul da qazanmağa başlamışsın. Yəni, çağırırlar səni o mahnıya görə tədbirə. Bu çox yaxşıdır, bax. Bu çox yaxşı mahnıdır. Asa, mesaj ötürür artıq, çağır məni. Xoş gəldiniz dostlar, bir daha bizim bugünkü proqramımızda hörmətli tamaşaçılarımız, bol əyləncə var, musiqi var və biz danışırıq bütün bu show biznes aləmini, televiziya əlbəttə, amma sosial şəbəkələr yəni çox önəmlidir də bizim PR yolumuzda, düzdürmü Elçin? Yəni, əlbəttə ki. Biz rəqəmsal dünyada yaşayırıq və məhsulumuzun rəqəmlərinə baxmaq istəyirik. Nə qədər insan baxır, nə qədər insan bəyənir və nə fikirlər bildirir? Öncədən elə deyildi, bunu hamı bilir. Amma bu sosial şəbəkələr moda minəndən sonra, dəbə minəndən sonra, əslində bizim o televiziya ancaq televiziyada görsənən, radioda mahnıları səslənən ifaçılar biraz gerilədilər. Yəni bununla necə deyim, tənzimləyə bilmədilər ki, yəni ayaqlaşa bilmədilər. Amma ayaqlaşanlar da oldu, birbaşa dəyişənlər oldu, mən şoka düşdüm. Sanki, yəni elə ki, sosial şəbəkə dövründə, internet dövründə yaşayan insanlardır, bax belə. Mən əksinə sevinirəm. Nəyə? Nəyə görə? Bu sosial medianın aktuallığını insana motivasiya verir. İnsanlar sanki həyat və həyat tərzini sistemləşdirməli olur. Nə üçün? Linçlənmədən qorxurlar. Sosial mediada tənqiddən qorxurlar. Yerli-yersiz bu başqa məsələ. İş təqdim eləyəndə onun baxış sayı onların əhval-ruhiyyəsinə birbaşa təsir eləyir və daha yaxşı iş, daha yaxşı onları yeni mahnısın. Amma məsəl üçün, gəlin bir etiraf edək də, bir mahnı çıxır, haradasa bir 2 həftə, 3 həftə 100 min baxış sayı toplayır, az gəlir. Bir də Fərid Kərimli yaxşı bir söz söyləmişdi. Gəlin, baxaq görək, bizdə Azərbaycanda 100 min tamaşaçı tutan bir salonda konsert veribmi? Rəqəmsal olaraq bu qəndilərə az gəlir. Amma Heydər Əliyev və Nasaray 3500 adam tutur, bütün biletləri satanda müğənniyin xoşbəxt olur, sevincinin həddi hüdudu olmur da 3500 bilet satıb anşlaqsız. Amma 100 min ona az gəlir. Mən deyim də sizə bu nədən qaynaqlanır. Bu yalançı bot baxışlar, keyfiyyətsiz mahnıların, hind ritimləri üzərində bəstələnən mahnıların, baxış sayılarının, yalançı baxış sayılarının və yalançı trendlərinin nəticəsidir ki, 100 min dinləyicisi olan bir ifaçı artıq kompleksə düşür ki, necə yəni mənim buraxdığım bu keyfiyyətli musiqi 100 min, 200 min baxış toplayıb, amma hind ritimləri, Pakistan ritimləri üzərində yazılan keyfiyyətsiz mahnılar trendə düşür və hətta milyonlarla baxış toplayır. Bu, onun nəticəsidir ki, insanlar kompleksə düşürlər və hətta elə ifaçılar var ki, geri çəkirlər ki, deməli, bu iş mənlik deyil. Mən niyə görə sosial şəbəkələrdən danışdım? Çünki bir məşhur platforma, sosial platforma TikTok bugün çox populyardır, mən deyərdim. Və PR-ın ən yaxşı yollarından biri sayılır mənim üçün. Bəli, hal-hazırda bəli və məşhurlar öz mahnılarını paylaşırlar, öz playlistini yaradırlar və tamaşaçılar da o mahnını çəkərək özünə müxtəlif videolar çəkirlər. İndi Elçin Cəfərovun mahnılarından ibarət TikTokda paylaşılanlardan bir kallaş hazırlamışıq. Diqqətimi çəkənsə bir sənə oldu, amma öz ev heyvanı ilə sənin sevgi dolu mahnılarına video çəkirlər. Yəni, görün necə musiqidir ki, yox. Heyvanlar belə onu sevir. Bəli, gəlin izləyək bu sürətimizi. Görək Elçin Cəfərovun hansı mahnılarına, təbii ki, çoxdur, çoxdur, amma biz ən maraqlarını bir araya topladıq. TikTokdakı məşhur Elçin Cəfərov mahnılarına çəkilən videoları izləyək. Diqqət ekranlara. Ay sevgilim, bu hissləri bizim kimi, bilən var mı sevgini bizim kimi, duyan var mı tadıb görən, bilən var mı? Niyə bu qədər nazlanırsan? Gör nələr çəkir. Bunlar üçün hələ balacaqsan, onu göstər. Hamı bir şeylə, itinə. Xəyalıma sənin qədər gələn varmı, gedən varmı? Bu
dünyada mənim kimi bircə nəfər sevən varmı? Nəfəsini ayrılsaq da bir dəqiqə bizi yadına sal. Fərz et fullar ya bir nağıl ya da masal. Gəl son qoya. Pişiblər də yəni bunlar özəllərində. Pişik ona küsib. Buna bax. İdən deyirəm. Gəl biz buyur. Ay sevgilim, bu hissləri bizim kimi bilən var mı sevginin bizim kimi? Duyan var mı tadıb görən? Bilən var mı? Sevgilim, bu hissləri bizim kimi bilən var mı sevgini bizim kimi? Əlimə deyirəm də hamısı heyvanlardır. Onun üstündə həyatsızdır. Hə, Elçin, baxdın mı videolara? Nədənsə sənin mahnıları... Söhbət sevgidən gedir. Hə, belə görürəm ki, sevgi yenə də sevgidən gedir. Yəni, bir şey də olsa... Yəni, nə olar ki, heyvan sevgisi. Hətta deyirlər ki, məhz bu ev canlılarında olan sadiqlik heç adi insanlarda yox. Əslində deyirlər onu. Amma elə deyil, əlbəttə ki, elə deyil. İnsanda olan sevgi... Vəziyyət elə deyil əslində. İnsanda olan sevgi heyvanda ola bilməz dərəcəsi. İnsanda olan sevgi dərəcəsi heyvanda ola bilməz. İnsanda olan dostluq dərəcəsi heyvanda ola bilməz. Sadəcə Allah onları yaradıb ki, biz onlara baxaq. Yadımıza salaq ki, əslində belə olmaq lazımdır, o özümüzü düzəldək. Bax, belə. Gözəl açıqlama idi. Dostlar, siz yiyin, için, nuş olsun. Mən bu arada tam kulinariyaya çox təşəkkür edirəm. Turan, çox sağ ol, minnətdarım. Qulluq elə. Suyu, çünki indi birazdan mahnı oxuyacaqsan. Yiyin, için, nuş olsun. Tam kulinariyaya çox təşəkkür edirəm Turana ki, bizim qonaqlarımıza öz dadlı, ləzzətli mağazasından, tam kulinariyadan bax belə şirniyyatlar göndərib, çox sağ olsun. Bu anda isə mən istəyirəm sizə verilişimizin baş sponsorundan danışım. Verilişimizin baş sponsoru Berqa çaylarıdır, hörmətli tamaşaçılarımız. Və mən istərdim ki, bizim qonaqlarımıza Berqa çaylarından hədiyə təqdim edim. Dostlar, siz bilirsiniz də, biz həmişə qonaqlarımızı verilişimizin baş sponsoru olan Berqa çayları ilə mükafatlandırırıq. Bu hədiyələr sizindir. Deməli, bizim evdə bir dənə rəf var mətbəxtdə, ancaq Berqa çaylardır. Özəl media hamısıdır. Hələ də qalır. Deyir, qutarmayıb hələ. Yox, qutarmayıb. Hamısı sizindir. Sevə-sevə istifadə edin. Çox sağ olun. Nuş olsun. Hörmətli tamaşaçılar, verilişimizin xüsusi sponsoru isə Special Day şirkətidir. Şirkət sizin toyunuzun təşkilatçılığını həyata keçirir. Əgər ki bu yaxınlarda özünüzə toy edəcəksinizsə, mütləq müraciət edin Special Day şirkətinə. Hər zövqə uyğun dekor, foto və video çəkiliş, müğənni seçimində sizə düzgün məsləhət və toy təşkilatçılığına aid hər bir mövzuda Special Day əlavə məlumat üçün 051-777-7753 nömrəsinə zəng edə bilərsiniz. Hörmətli tamaşaçılar, verilişimizin sponsoru isə Altun Saraydır. Toy mövsümü artıq yaxınlaşıb və hər kəs toy etmək üçün özünə məkan axtarır. Ad günlərinizi, xınay axtıları, nişan mərasimlərinizi də Altun Saraya etibar edə bilərsiniz. Gözəl həyatındadır Altun Saray, VIP otaqlar, karaoke oxumağı sevənlər üçün karaoke otaqları və əyləncə üçün hər şey gözəl həyatındadır Altun Sarayda. Təşəkkür edirəm. Nuran, səni dəvət edirik səhnəyə və təklif edirəm ki, dostlar, gəlin, bugün bütün mahnıları bərabər biz əylənərək, deyərək, gülərək və tamaşaçılarımıza xoş əhval ötürərək dinləyək, eşidək. Bir hit dinləmiş olacaqsınız, çağır məni. Bu arada Ayan Babakişiyeva bir açıqlama etdi ki, mən bu mahnını öncə oxumuşdum, yəni... Bəli, mən də bilirəm öncə oxuyub, çünki mən qulaq asmışdım Ayan xanımın ifasına. Bu mahnı oxunmuş bir mahnıdır, sənətkarımızın mahnısıdır. Yəni, bu mənim şəxs mahnım deyil. Ki, mən burada yanaşma qoymuşuq ki, komanda ilə bir yerdə. Hərənin yanaşması, onu da xalq qulaq asır, hərə özünə uyğunu seçir, qulaq asır. O zaman gəlin bir daha qulaq asaq. Çağır məni, çağır mənim özəldə. Bəli. Müzik
adı sevgimizin. Çağır məni, çağır gəlin. Aralığa qəl attılar, sənə mənə şər attılar. Eşkimizi alçattılar, fitnə fəsad mən nə bilim. Sənə mənə şər attılar, eşkimizi alçattılar. Çağır məni, çağır gəlin. Aralığa qəl attılar, sənə mənə şər attılar. Eşkimizi alçattılar, fitnə fəsad mən nə bilim. Sənə mənə şər attılar, eşkimizi alçattılar. Çağır məni, çağır gəlin. Canda dözüm, hicranına necə dözüm. Daha yoxdur canda dözüm, hicranına necə dözüm. Öz evimi yıxdım özüm, dilim alasan dilim dilim. Öz evimi yıxdım özüm, dilim alasan dilim dilim. Şər attılar, eşkimizi alçattılar. Fitnə fəsad mən nə bilim. Sənə mənə şər attılar, eşkimizi alçattılar. Çağır məni, çağır gəlin. Aralığa qəl attılar, sənə mənə şər attılar. Eşkimizi alçattılar, fitnə fəsad mən nə bilim. Sənə mənə şər attılar, eşkimizi alçattılar. Çağır məni, çağır gəlin. Verilişin baş sponsoru Berqa Çayları. Xüsusi sponsor Special Day. Sponsor Altun Saray. Özəl. Sən hər an yanımda, bu sevgidə bir daha yanılmaq axı olmaz. Kimlər nə deyir desin inanmaq, hər halımızı qısqanırlar axı onlar. Qurun adına yaş yanarsa, doğruya döner o yalanlar. Bilirəm, bilirəm, bilirəm. Koyma bu sevgini ortada, düşün ki seninle ortada. Ne kadar bak, yaşananlar var. Herkes bir anda değişer zamanla. Hisleri yalan dolu keyin, biz akı ile biri değil. İnanıram, ne kadar zaman var, gelmeni tamamla. Böyle savaşma, bu bize yaraşmaz. Herkes bir anda değişer zamanla. Hisleri yalan dolu giyinip biz akı ile biri değil. İnanırım ne kadar zaman var, gelmedi tamamla. Böyle savaşma, bu bize yaraşmaz. We'll be right back.
Hadi sen her an yanımda. Bu sevgide bir daha yanılmak. Ahı olmaz, olmaz. Kimler ne deyir de sen inanma. Her ağlımızı kıskanırlar. Ahı onlar. Kurumun adına yaşanırsa doğruya döner o yalanlar. Bileceğim. Koyma bu sevgini ortada. Düşün ki seninle ortada. Ne kadar var, yaşananlar var. Herkes bir anda değişer zamanla. Hisleri yalan dolu keyin. Biz akıyla biri değil ki inanırım. Ne kadar zaman var, gelmeni tamamla. Bir de savaşma, bu bize yaraşmaz. Herkes bir anda değişer zamanla. Hisleri yalan dolu geyinip biz akıyla biri değil ki inanırım. Ne kadar zaman var, gelmedi tamamla. Böyle savaşma, bu bize yaraşmaz. Fərov, dostlar, çox sağ olun. Reklamlardan sonra möhtəşəm davam. Keçək, əyləşək, bir oyun oynayacağıq. Hamının çox yaxşı tanıdığı bir oyunu oynayacağıq indi. Çox maraqlı olacaq. İndi isə gülüş, əyləncə zamanıdır. Özəl davam edir. Bəli, reklamlardan sonra özəl davam edir. Dediyim kimi bir oyun oynayacağıq. Bu oyunu hamı tanıyır. Dostlarla biz bu oyunu çox oynamışıq. Yəqin siz də oynamışsınız. Uşaqlıqda daha çox oynamışıq bu oyunu, amma yenə də biz bu yaxınlarda məsəl üçün oynamışdıq bu oyunu. Oyunun adı kim kiminlə saat neçədə harda nə edirdi deyə. İndi mən sizə ağ vərəqlər verəcəm. Dostlar, Nuran, bu sənin. Oy, pardon. Elvin, Əzim, bu sənin. Mehin, Elçin, bu da mənim. Mən də iştirak edirəm, narahat olmayın. Adətən belə oyunlarda aparıcı özü iştirak eləmir, amma mən eləyəcəm. Nə edirik? Birinci yazırıq kim? Yazdıq, adımızı yazdıq, adı yazdıq, bağladıq və ötürdük bir-birimizə belə-belə. Sonra keçirik kiminlə? Sonra saat neçədə? Harda? Nə edirdi? Aydındır mı? Show biznes əhlindən yazacaq. Show biznesdən yazacaq, tamam mı? Aramızdakılardan da yaza bilərik, amma biraz kənara da çıxın da, yəni. Hə, bildiniz də, yəni, show biznesdə nələrdir? Hamının qələmi var, hamı yazırıq. Birinci başlayırıq kimdən? Əsas təsdiqləyici söz mənə düşür, hə? Nə edirdi? Adlar da yazırıq, yox. Adlar yazırıq, adlar yazırıq. Adlardır. Hamının adını yazırıq. Birinci yazırıq kim? İndidən demək istəyirik ki, bütün məşhurlar, adları bu oyunda hallanacaq bütün məşhurlar. Çox ciddiyə almayın bu oyundu, egonuz baş qaldırmasın, bu sadəcə oyundu. Bəli, əziz dostlar, biz yazdıq kim kiminlə, harada, saat neçədə nə edirdi və indi bunları açmağın vaxtıdır. Çox maraqlı, əminəm ki, çox məzəli, gülməli bir yazılar olacaq. Bir-bir başlayıram, görüm. Mehin hisslə səhnədə, gecə radələrində bir-birinə söz atırdılar. Doğrudur mu? Yəni, ola bilərmi bu? Əslində, məncə, uyğun gəlir deyəsən. Yox, söz atmaq ola bilməz, amma hansısa bir mövzuda fikirlərimiz üst-üstə düşməyə bilər, amma söz atmaq mənə yaraşmaz. Gecə radələrində. Mehin söz atmır, söz deyir. Mən, bəli, mənim sözüm varsa, mən sözümü birbaşa ünvanlayıram, ünvanına gedir, çatır. Okay. Amma söz atmaq mənlik deyil, gecə radələrində əsla ola bilməz, çünki mən saat 12 olmamış, bəli, yuxuya gedən insanam. Qarşı tərəfi bilmirəm, amma mən tez yatıram. Artıq, yəni, onu da dedi. Yəni. Hə. Almaz Ələskərova, Nuranla, Taxtalı evdə.
Gece üçün yarısı. Mahnı bəstəliyirdilər. Başqa vaxt tapmadın Nuran. Yaradıcılıq, gece yaradıcılığı deyirlər daha olur, yaxşı olur. Yaradıcı insanlar, məsələn, aranjumançılar, bəstəkarlar daha çox gecə işləyirlər. Doğrudur, davam edirik. Ay, ay, vay, vay. Bu ən maraqlısı bu olacaq, inanın mənə. Elçin Cəfərov, Mehin Ümbətova, lazım. Duz hələ qabaqdadır. Aygün Kazımova iti ilə Röya Gildə saat 12-də qeybət edirdilər. Nə maraqlı. Nə maraqlı. İti ilə. Hələ var, hələ davam edirik. Necə təsadüfən düşüb, yəni Aygün xanımın doğrudan da yəni, axı canlısı var, ev canlısı var. Kazım Süphan, Natavanla, Zooparkda gecə saat 3-də qucaqlaşırdılar. Zooparkda niyə? Zəhşər, kim yazmışsın? Siz diqqət eləyirsiniz, hamı gecə 3-də yazıb. Sən mən yazmışsın. Qucaqlaşırdılar da mən yazmışdım. Almaz Ələsgərova mən. Əsas odur, sonluq yazmışdım. Almaz Ələsgərova mən yazmışam. Ən maraqlısı indi gəlir. Aygün Kazımova, Müsalə kimdir? Müsalə kim yazmışdı? Nuran. Müsalə kimdir? Müsalə Əlizadə. Aygün Kazımova Müsalə Əlizadə ilə diskotekada saat 1-in yarısı yumurta dəyişdirirdi. Yumurta dəyişdirmək. Elçi müəllim yazıb, onun məhsuludur. Məncə çox maraqlıydı dostlar. Çox maraqlıydı. Tamaşaçılarımıza ümid edirəm ki, əylənə bildilər. Çünki biz çox əyləndik və özəl bir mahnının təqdimatı baş tutur. Mehin, təqdim etmək istəyirsənsə buyur. Söz, musiqi, müəllif, aranjman. Bəli, söz və musiqi rəfiqəm İradə xanıma aiddir. Rəfiqəm doğum günümdə bu mahnını mənə hədiyə etdi və mən sevə-sevə qəbul etdim. Mahnının sözü və musiqisi İradə xanıma məxsusdur. Aranjman Eminə aiddir, Emin Kərimi. Mən isə sevə-sevə ifa edəcəm ilk dəfə özəldə eksklüziv olaraq. Yeni mahnı xeyirli uğurlu olsun. Özəldə eksklüziv. Tam elə verilişimizin adına uyğun özəl bir mahnı Mehin Ümbətovadan. Gözəl baxırdın ki mənə Dillər tökdün girmək üçün ömrümə Mələk donu giyindin əyninə Düşündüm bu eşq bitməz, tükənməz Kitabında oldum mən bir başlıq Yalanlar satdın qarma qarışıq Qoyuram qalınlıq dəni artıq Səninlə bir yerdə olmağa dəyilməz Baxırdın ki mənə Dillər tökdün girmək üçün ömrümə Mələk donu geyindin əyninə Düşündüm bu eşq bitməz, tükənməz Kitabımda oldum mən bir başlıq Yalanlar satdım qarma qarışıq Qoyuram qalınlıq dəni artıq Səninlə bir yerdə olmağa dəyilməz Yeah.
sabahını özəldə, sabahdan bütün rəqəmsal dünyada, bütün platformalarda, musiqi platformalarında dinləmiş olacaqsınız. Özələ görə çox təşəkkür edirəm. Mən təşəkkür edirəm. Çox sağ olun. Sən təşəkkür edirəm. Əminəm ki, özəldə ilk ekskluziv ifa etdiyimə görə bu mahnı mənə düşərli olacaq. İnşallah. Mahnı doğrudan özü yaxşı mahnıdır. Çox sağ olun. Elçin də bayaq onu söylədi. İndi bir maraqlı mehinlə əyləşməyin dostlar. Elə burada baş versin hər şey. Hə, gəl, gəl. Gedin, gedin. Gətirin zəhmət olmasa. Bizim deməli mehinlə indi çox maraqlı, maraqlı bir oyun demeyeyim, yəni bir imic dəyişikliyi edəcəyik. Mehini biz həmişə hörmətli tamaşaçılarımız buruq saçları ilə görmüşük. Çox nadirən saçını yəni düz fenliyər. Amma bugün biz mehini dəyişmək istəyirik hörmətli tamaşaçılarımız. Görəsən nə baş verəcək? Bizim qarşısında. Gətirin zəhmət olmasa. Gətirin. Bəli, hörmətli tamaşaçılarımız, gördüyünüz kimi qarşımızda 4 parik, Azərbaycanca elə parik eləmi? Şelyon. Şinyon. Şelyon. Eləmi? Olsun, olsun. Və biz mehinin saç düzümünü dəyişəcəyik və səs verəcəyik aramızdakı hansı saç düzümü mehinə daha çox yaraşır. Hə, Elçin? Hələ yox. Baxaq görək, mehin hansından başlamazsan, amma öncə saçını yığacaqsan, çünki biz bilirik ki, parik taxmaq üçün saç yığılmalıdır. Bax, bunu da sənin üçün təşkil edirik, düzgü də hazırlamışıq sənin üçün. İlk parikimiz hazırdır. Mehin tamaşaçılara baxaq, kameralara baxaq. Kamran! Kamran kimdir? Türk kinolarında. Baxın, məncə yaraşdı ama. Yeşilcan filmlərinin qəhrəmanlarını oxşar. İndi o bizlər də taxsın, baxaq. Mehin, sən özün nə deyirsən? Əsas sənsən. Mən deyirəm ki, gözələ hər şey yaraşır. Al da, şal da, parik də. Sadə qonağımız Mehin zatı var. Məncə, amma mən, məsələn, mənim fikrimi söylürsəm, mən çox yaraşdırdım yəni bu saçı. Mən axırda fikrimi desəm olar. Əlbəttə olar. Elçindən. Axırda fikrimi deyərəm də, hələ baxıram. Tamamdır. Tamam, bunu anladıq, bunu çıxardırıq. Növbəti parik. Çıxardırıq onu. Hə, növbəti parikimiz hazırdır, baxın mehin. Nə deyirsiniz dostlar? Qız gözəldir. Fikir bildirin də. Bəli, mehin xanım gözəl xanım oldu. Mən fikrimi dəyişdim. Bunu da yaraşdırdım. Bu daha yaxşı oldu. Hər dəfəsindən. Hobisindən daha yaxşı. Rəng qara sənə yaraşır. Məncə də. Çox. Sən özün nə deyə bilərsən? Mən də sözün açıq bunu daha çox bəyəndim. Amma mən yenə də nə olursa olsun öz buruq saçlarımı çox sevirəm və bir bilsəz ki, nə qədər Allaha şükür edirəm mənə verdiyi saça görə. Bəli, həm rahatdır, həm yaraşır. Nə bilmə, elə salamat öz saçımdır. Okey, bunu da yoxladıq. Növbəti saçı yoxlayırıq, növbəti parikı yoxlayırıq. Bəs sən, özün nə deyirsən? Necədir, Nuran? Bizə necə, maraqlı bir layihədə istifadə etmək olar da bunu məsəl üçün. Yalandan super. Yəni, hansı bir layihədə? İlki mən açığı deyim fikrimi, yoxsa yalandan dedim, yalandan deyəm. Yalandan super. Super. Yalandan super. Mən deyərdim ki, qara daha yaxşı yaraşdı. Bir də bir nüansa da toxunmaq istəyirəm. Biz Get adlı mahnım ekskluziv oxudum, onun klipini çəkmişik, orada parikdən istifadə etmişik. Deyir, gəlmişkən layihə rəhbəri də Elvin Elxandır. Elvin dedi ki, səni 180 dərəcə dəyişmək istəyirəm klipdə. Belə də etdi. Buradakı saçlardan da fərqli bir saçdır orada. İnşallah sabah YouTube-da təqdim olunacaq klip, klipə baxarsınız. Parik, mən artıq bir dəfə fotosesiyamda istifadə etmişdim. Sarı rəngdə, bəli, amma bu dəfə fərqli bir parikdir. Mən deyərdim ki, bu mən deyiləm, mən özümü belə sevmirəm. O zaman çıxart və öz saçlarına geri dön. Bəli, hörmətli tamaşaçılarımız, özəl davam etməkdədir. Çox əyləncəli bir buraxılışımız oldu deyə düşünürəm. Bir daha özəlin baş sponsorundan danışmışsa, söhbət Berqa çaylarından gedir. Azərbaycanın məşhur çay markası Berqa çayları sizin evinizdə də var. Bilirəm, çünki Berqanı sevənlər çoxdur. Çünki Berqa Azərbaycanın dadlı, ləzzətli, məşhur çay markasıdır. Ən sevdiyiniz çeşidlər Dream, Enjoy, Feel, Bergamot, Royal Ceremony və başqa çeşidləri hər biri insana xoş əhval ötürür. Elə indi özünüzə yaxşı bir Berqa çayı süzün və bizi izləməyə davam edin, çünki verişimiz hələ davam edir. Berqa ilə
xoş əhval qazanın. Hörmətli tamaşaçılar, verilişimizin xüsusi sponsoru isə Special Day şirkətidir. Şirkət sizin toyunuzun təşkilatçılığını həyata keçirdir və artıq toy mövsümü başlayıb. Ona görə də siz bu mövzuda işinin peşəkarları olan Special Day şirkətinə müraciət edin. Toyunuzu unudulmaz keçirdin, unudulmaz yaşayın. Çünki hər işin öz peşəkarı vardır. Bu işin də peşəkarları Special Day şirkətidir. Hər zövqə uyğun dekorların hazırlanması, müğənni seçimində sizə düzgün tövsiyə, foto və video çəkiliş və təşkilatçılıq, toy təşkilatçılığına aid hər bir mövzuda zəng ediniz 051-777-77-53 nömrəsinə. Siz xoşbəxtliyinizi yaşayın, biz isə sizin üçün çalışaq. Amma əsas odur ki, xoşbəxt olun. Təşəkkür edirəm Special Day. Dostlar, çox sağ olun sizə də. Gəlin zəhmət olmasa, sonda biz yenə çox qəşəb bir mahnı işləyəcəyik. Tam verilişimizin sonuna yaxın sizə sağ salamat söyləyəcəyik və bu işdə bizə Nuran kömək edəcək. Elçin Cəfərov, Mehin Hümbətova, Nuran və Elvin Elxan bu axşamki qonaqlarımız idi. Çox zövq aldım, həqiqətən də dincəldim. Həm işlədim, həm də dincəldim, istirahat edədim. Çox sağ olun hər birinizə. Çox sağ ol, sən çox sağ ol, bizi dəvət elədin. Çox da oradan qəşəng veriliş alındı. Yəni bizə xoş oldu, inşallah tamaşaçılara da xoş oldu. Bəli. Mən də çox təşəkkür edirəm. Doğma komandamıza təşəkkür edirəm, Kazım. Səninlə bir ortamda olmaq mənə bir başqa zövq verir. Təşəkkür edirəm. Yaradıcı insanlarla bir ortamda olduğuma görə həqiqətən istənilən peşələrdə, istər ifaçılıqda Elçin kimi insanlar var yanımda, aparıcılıqda Kazım kimi insanlar var. Hər efir qabağı Kazım öz məsləhətlərini verir. Bunu belə deyə, bunu belə elə. Mən çox şadam, təşəkkür edirəm. Çox sağ ol bugünə qədər dəstəyinə görə. Hər zaman dəstəyini hiss edirəm. Çox maraqlı veriliş oldu. Heç bir verilişdə belə şeylər yaşamamışdım. Təşəkkür edirəm buna görə. Bəli, uşaqlar da istəyirəm bu sözləri. Elvin Elxan, buyur əzim. Verilişin 40 dəqiqəsi getdi. Çox sağ olun hər birinizə. Çox səmimi, maraqlı, əyləncəli bir gün keçirdik. Mən isə mahnımla sağollaşmaq istəyirəm. Salamat qal deyirəm və sizə də təşəkkür edirəm. Komandamıza uğurlar arzulayıram. Bərabər səninlə oynayıb, rəqs edib bu axşamı sənin son mahnınla daha əyləncəli, ritmi keçirmiş olacaq. Gecəniz xeyirə qalsın, hörmətli tamaşaçılarımız. Verilişimiz bu dəqiqələrdə Özəl Medianın YouTube səhifəsində 4K keyfiyyətdə yayımlanmaqdadır. Gecəniz xeyirə qalsın. Qal salamat bizə yol görünür, sənin ürəyində biri var.
aramızda yol büyür. Uzağam sanki Nirvan. Yazılıb bizə daima drama. İkimizi daha sayıram ayrı. Gəl yaşayaq qitələri ayrı bayrı. Biz yaraşır kainata ayrı ayrı. Qal salamat bizə yol görülür. Sənin ürəyində biri var. Aramızda yol büyür. Uzağam sanki Nirvan. Yazılıb bizə daima drama. İkimizi daha sayıram ayrı. Gəl yaşayaq qitələri ayrı bayrı. Biz yaraşır kainata ayrı ayrı. Verilişin baş sponsoru Berqa Çayları. Xüsusi sponsor Special Day. Sponsor Altun Saray. Özel.